Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə Abşeron Masazır qəsəbəsində avtobus dayanacağından cəmi 100-150 metr aralıqda yerləşən belə bir iki mərtəbəli həyət evi ilə tanış etmək istəyirim. Və keçək sizi evin həyəti ilə tanış edim. Gördüyünüz kimi evin rahatlıqla iki maşınlıq həyəti var. Evimizin içərisi ilə sizi daxil olmamışdan qabaq, evimizin qaraj hissəsi ilə sizi tanış edim ki, evimizin bu qaraj hissəsidir ki, və otaqlar arası gördüyünüz kimi qapılar da havalandırma üçün qoyulub. Kombi sistemi ilə tam təchiz edilib, gördüyünüz kimi şlanqlar hamısı gedir və qarajda bir qapı hissəsi, halbuki çöldən ora maşını da daxil edə bilərsiniz içəri. Və bir şey də qeyd edim ki, gördüyünüz kimi bu atmalar normada yarım metrdən atılır ki, 30 santıdan atılıbdır. Tam şəxsi tikili evdir. Pilləkənin altında belə bir su bakı da var ki, ton yarımlıq su bakı, motoru falan hər bir şey öz qaydasındadır və əlavə olaraq ikinci mərtəbədə bir su bakı da var ki, əlavə olaraq qoyulub. Və keçək sizi evimizin içərisi ilə tanış edim sizi. Ev çox bir münasib qiymətə təklif olunur. İçəri daxil olduqda belə geniş koridor. Koridordan içəri daxil olduqda sağda mətbəx. Gördüyünüz kimi belə geniş mətbəx və mətbəximizin də pəncərəsi evimizin ön hissəsinə baxır. Evimiz qurqavoy qoşaqubiklə dikilib. Gördüyünüz kimi və bir qonaq otağı, belə geniş qonaq otağı. Qonaq otağımızın da pəncərəsi həmçinin evimizin böyük hissəsinə, yəni yola baxır. Qonaq otağımı bir daha belə göstərim. Və keçək sizi digər yataq otağı ilə tanış edim ki, belə geniş yataq otağı. Evimizin ilkin qiyməti 55 min manatdır. Təbii ki, real alıcılarımıza endirim də olunacaq. Və evdə sanitar qovşaq ki, bütün aksesuarları ilə təchiz edilib. Daha ətraflı məlumat üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.